Salam, hər vaxtınız xeyir olsun, hörmətli kanal izləyicilərimiz. Yeni bir mənzil çəkdik. Xidmət edirik Xırdalan şəhərində Kristal Abşeron 2 yaşayış kompleksində sürət qatarının qarşısında yerləşir. Orijinal bir otaqlı bir mənzili təqdim edirik. 16 mərtəbəli binanın 12-ci mərtəbəsində yerləşir. Kupçalıdır, kupça sahibindədir. Heç bir banka borcu yoxdur. Burada belə bir mətbəxi var. Mətbəxin qarşısında balkonudur. Burada belə bir balkonu var. Burada ise böyle bir konak otağı var. Yani təşkil edirəm, Kristal Abşeron 2 yaşayış kompleksində sürət qatarının qarşısı icra hakimiyyətinə yaxın. Çox gözəl bir yerdə yerləşir. Mənzilin qiyməti şərh bölməsində qeyd olunacaq. Kanalımıza abunə olmağı unutmayın. Bugünə bu qədər, sağ olun.